Bəlkə bu sahəyə məsul olan insanların dinlənilməsi daha məqbul hesab olunur. Bu məsul olan insanların biri əlbəttə hakimiyyətin nümayəndəsidir. Biz ki, cəmiyyətdə bütün yaxşı nə varsa insanlar onu çalışır özünə çıxsın. Pis nə varsa dövlətə aid edirlər. Və çox təəssüflər olsun ki, Şirməmməd müəllimin burada olmasına istifadə edirəm. Şirməmməd müəllim kifayət qədər bilirsiniz ki, Azərbaycan mediasında sözün həqiqi mənasında öz konsepsiyasını, öz dəstək xəttini və xidmətini göstərmiş bir adamdır və onun bugün media və vətəndaşlıq məsələsini qoyması sözün həqiqi mənasında mənim çox sevindir. Bəzən, onu demək istəyirəm, hakimiyyəti tənqid eləmək əvəzinə dövləti tənqid edirlər. Dövlətə qarşı, hakimiyyətə qarşı mübarizə aparmaq fonunda dövlətə qarşı mübarizə aparırlar. Bax, bir qısa nümunə deyim, bunu hər biriniz müəyyən eləyin. Azadlıq qəzetinin əməkdaşları da burada, mən başa düşürəm, Azadlıq qəzeti Azərbaycan hakimiyyətinə oponent olan siyasi partiyalardan birinin belə deyək, təsis elədiyi, maliyyələşdirdiyi bir orqan. Amma Azadlıq qəzeti Azərbaycanda belə deyək, fəaliyyətə bir partiyanın orqanı kimi başlamayıb. Azadlıq qəzeti Azərbaycanın müstəqilliyi dövründə fəaliyyətə başlamış və insanların həddən artıq dövlətlə, dövlətçiliklə bağlı gözləntiləri olan bir mətbuat. Dünyanın hansı ölkəsində Azərbaycan dövlətinə, dövlətçiliyinə qarşı nə yazılırsa dərhal bugünkü iqtidarı vurmaq anlamında bu qəzetin səhifələrində tirajlanır. Biraz da bu yaxşı şeylər sevinərək redaktə olunur. Dəfələrlə bunu sübut edirəm ki, bir dəfə Azər Əsrət buradadır da. Azər Əsrət onların tərcüməsində sözün həqiqi mənasında təhrifləri çıxartdı və Avropa nə ilə bağlıydı? Mənim yadımdan çıxdı. Ki, o məqalədə həddən artıq təhrif olunubdu. Yalnız pis məqamlar əks olunub, yaxşı məqamlar əks olunub. Azərbaycanda keçmişdə fəaliyyət göstərmiş diplomatlar var. Bu diplomatların bilirsiniz, hamısı diplomat deyil. Bundan içərisində müəyyən xüsusi orqanların nümayəndələri də var. Ayrı-ayrı məqsədlərlə Azərbaycana yerləşmiş gələn insanlar da var. Bunlar diplomatik fəaliyyətini başa vurandan sonra və yaxud da yarımçıq hansısa səbəblərdən işdən uzaqlaşdırandan sonra bəziləri özlərini, belə deyək o, hüquq müdafiə təşkilatlarının tərkibində sonrakı dövrdə fəaliyyətlərini davam etdirdilər. Onlardan bir ikisini siz bilirsiniz. Gündə Azadlıq qəzetində onların yazıları gedir, bir Əl-Cəzirəyə yazır, bizi Türkiyə mətbuatında yazır. Adlarını mən çəkməyəcəm, özünüz bilirsiniz. Onların anti-Azərbaycan fəaliyyəti olduğu kimi və biraz da şişirdilərək qəzetlərimizin səhifəsinə daşınır. Niyə daşınır? İqtidarı vurmaq üçün. Bu iqtidar bugün var, sabah yoxdur. Sabah hər birimiz yerimizi dəyişə bilərik. Bugün iqtidarda olan müxalifətdə, müxalifətdə olan iqtidarda olan. Amma bu dövlət bizimdir. Niyə siz imkan verirsiniz ki, bir dənə xarici xüsusi xidmət orqanının maliyyəsi ilə maliyyələşən bir orqanda, hamı bilir Əl-Cəzirə qəzeti nədir, kimin? Əl-Cəzirə televiziyası kimindir, nəyindir və nəyə xidmət edir? Onun sifarişləri ardan gəlir. Məyər Körfəz müharibəsində fərqli düşünən yox idi, bir mövqədən başqa var idi. Tunisdə, Misirdə, Livanda, indi Suriyada, Türkiyədə baş verən hadisələr qət məhbuatına yalnız bir mövqədən mi çıxlandırmaq olar? Yox, əlbəttə. Pluralizm yoxdur. Niyə yoxdur? Çünki orada bəlli dövlətlərin bəlli maraqları var. Amma onların jurnalistikası dövlətlə hakimiyyəti bir-birinə fərqləndirə bilir. Dövlət marağı ilə hakimiyyət marağını bir-birinə fərqləndirə bilir. Vətəndaşlıq hissini jurnalistik hissi ilə uyğunlaşdıra bilir. Əlbəttə, jurnalistin ilk olaraq vəzifəsi insanları məlumatla təmin eləməkdir. İnsanları bu və ya digər hadisəni qavramaq üçün insanlara kömək göstərməkdir. Yəni, hadisə baş verir, bu insan mənə pul verib qəzetimi alır və yaxud da televiziyama baxır ona görə ki, bu hadisəni qavrasın. Jurnalistin ilk vəzifəsi hadisə haqqında məlumatı çatdırmaq, ikinci onun qavramasına kömək eləməkdir. Amma jurnalist eyni zamanda bir ölkənin vətəndaşıdır. Eyni zamanda bir sosial təbəqənin nümayəndəsidir. Eyni zamanda bir ailəni təmsil edir bilməməsidir. Və bunun nəticəsi olaraq da Azər Həsrət qeyd elədi. Erməni mətbuatı məmuniyyətlə bizim qəzetləri sadəcə tərcümə edir. Orada Azərbaycan dilində bilənlər çox kifayət qədərdir. Və dünyaya yayır. Bax, bu da Azərbaycan. Məyər Azərbaycan həmin o Freedom House-da təşkilatdan demirəm, ha, təşkilatda bəzi adamlar var ki, Azərbaycandan qisas alır. Yaxud da o Human Rights Watch-da bir Rebecca Vincent var. Gündə Əl-Cəzirədə, da mən adını çəkmək istəyirəm, çəkirəm. Amerika səfirində zamanında işləmiş bir xanımdır. Sonra səfirlikdən uzaqlaşdırılıb. BP-də işləyən bir əməkdaşına ailə qurulub. Ondan sonra bütün fəaliyyətini nədənsə Azərbaycan dövlətinə, dövlətçiliyinə qarşı qoyur. Yevrovizyon zamanı İsveçrədə bir toplantı təşkil eləmişdi həmin xanım.
ki, Eurovizyon atmenit olunmalıdır, Azərbaycan xalqı belə bir möhtəşəm tədbiri keçməyə layiq deyil, qadir deyil. Bu xalq belə şeyləri bacarmaz. Bu xalq ancaq vəhşidir, ermənini qırmalıdır, onu eləməli bunu. Burada mən böyük bir dəstəklə, o cümlədə Mətbuat Şurası sədri Əfrat Namışovun da iştirakı ilə, bir böyük dəstək, jurnalist dəstəsi ilə İsveçliyə getdim. Həmin o xanımı oturtdum, dedim, ay xanım, sübut elə ki, sənin ölkənin hansısa mən səviyyəli məmuru dünyanın mediası qarşısında belə gəlib açıq şəkildə dialoq aparır. Yoxdur belə nümunə. Bu boyda gəlmişik. İndi sübut elə ki, Azərbaycan xalqı belə tədbir keçməyə qadir deyil. Azərbaycanda demokratiya yoxdur, söz azadlığı yoxdur, mətbuat azadlığı yoxdur. Azərbaycana belə təsir eləmişik, girəni həbs edirlər. Azərbaycanda ümumiyyətlə azad düşünəni həbs edirlər, azad fikir yazanı həbs edirlər. Biz o xanım mənə dedi, dedi ki, mən Azərbaycan dövlətdən müharibə elan eləmişəm və bu müharibəmi də axıra qədər davam elətdirəcəm. Mən ona dedim ki, sən o müharibəni elan eləmişsən, cavabı da alasın. Azərbaycan dövləti sənin qarşısında öhdəlik daşımır. Azərbaycan dövləti öz xalqının maraqları onun belə deyək, ehtimadını doğrultmaya çalışır.